Vaxtınız xeyir olsun, Səhiyyə Televiziyasının efirində STV Xəbərin vaxtıdır. Odur ki, bizə yaxın eləşin. Respublikanın bəzi bölgələrində qızılca virusuna tək-tək yoluxma halları müşahidə edilir. Bu barədə Səhiyyə Nazirliyinin yaydığı məlumatda bildirilir. Bildirilir ki, hadisələr qızılca əleyhinə peyvənd olunmayan uşaqlar arasında qeydə alınıb. Bununla əlaqədar olaraq xəstəlik ocaqlarında əks epidemik tədbirlər aparılıb. Qızılca peyvəndindən kənarda qalan uşaqlar vaksin ilə peyvəndə cəlb olunurlar. Hazırda peyvənd işləri davam etdirilir. Epidemioloji vəziyyət stabildir. Qızılca xəstəliyinə yoluxma hallarının qarşısının alınması məqsədi ilə hər hansı səbəbdən peyvənddən kənar qalan uşaqların yaşayış yerləri üzrə uşaq əhalisinə ambulator, poliklinik, xidmət göstərən tibb müəssisələrində qızılca epidemik parotit və məxmərək infeksiyaları əleyhinə vaksin ilə peyvənd edilməsi tövsiyə olunur. Və bu materialımızda aterosklerozdan danışacağıq. Adətən az hərəkətlik, yağlı qidalar, yağ mübadiləsinin pozulması, piyilənmə, şəkərli diabet damarların aterosklerozunda formalaşmasına səbəb olur. Piyilənmə və şəkərli diabetdə bu ehtimal düz 5-7% artır. Hipertoniya yüksək şəkər ürək xəstəliyinin yaranmasına birbaşa təsir edir. Bunu STV xəbəri açıqlamasında kardioloq Aynur Əlizadə deyib. Həkimin sözlərinə görə şəkərli diabetdən əziyyət çəkən insanlar çox vaxt nə ağrı, nə də mikroinfarktını hiss etmir. Lakin şəkərli diabet olan şəxslərdə yüksək təzyiq hiss olunur. Bu səbəbdən xəstələrdə heç bir şikayət olmasa da, həkimə müraciət eyni zamanda evdə vaxtaşırı təzyiq yoxlamaq mütləqdir. Xəstəliyin müalicə prosesi hər bir fərdə uyğun aparılır. Həkimin sözlərinə görə xəstəlik kişilərdə və qadınlarda rast gəlmə tezliyi eynidir. Əvvəllər bu xəstəlikləri kişilərin və yaşlı insanların xəstəlikləri adlandırırdılar. Lakin qadınlarda klimaksdan sonraki dövrdə artıq rast gəlmə tezliyi kişilərdə və qadınlarda bərabərləşir. Və bir çox ürək xəstələrinin bir çox risk faktorları var ki, bunlardan ən başda gələnləri zərərli vərdişlərin olması, siqaret istifadəsi, alkoqol istifadəsi, energetik içkilərin istifadəsi, həmçinin düzgün olmayan qidalanma, az hərəkətli həyat tərzi, şəkərli diabetin olması, yüksək təzyiqin olması bunların hər biri bir risk faktorudur. Amma xüsusi təhlükəli risk faktorları şəkərli diabet və arterial hipertoniya bunlara çox ciddi diqqət etmək vacibdir. Çünki çox hallarda çox ciddi yanaşılmır. Bəzən pasientlər qeyd edir ki, biraz şəkər yüksəkliyim var, bir şey olmaz və yaxud təzyiqi çox yüksək rəqəmlərdə olan insanlar özünün yaxşı hiss etdiyini düşünür və orqanizmi zədələnmədiyini düşünür. Yəni, bu faktorlara ciddi fikir vermək lazımdır ki, damarın daxili qışası zədələnməsin və gələcəkdə çox ciddi fəsadlara gətirib çıxartmasın. Arteriosklerosis xəstəliyindən danışan həkim onu da qeyd etdi ki, bu vaxt orqan və toxumalara qan axını məhdudlaşır. Baxmayaraq ki, arteriosklerosis dedikdə ağla ən çox ürək problemləri gəlir, lakin bütün arteriyalara təsir edə bilir. Aterosskleroz vahid bir xəstəlik deyil, generalizə olunmuş bir prosesdir. Yəni, orqanizmdə həm ürək damarlarında, həm beyin damarlarında və digər orqanların damarlarında gedən bir prosesdir. Yəni, damarların tutulmasının, zədələnməsini göstərən bir prosesdir. Aterosskleroz zamanı, yəni damarların daxili qışası zədələnir və həmin nahiyyədə xolesterin, digər maddələr toplanır və zamanla damarın gətirib tam tutulmasına çıxardır. Və bu bir neçə mərhələdən ibarət olur ki, bura ürəyin işəmi xəstəliklərə aiddir ki, ürəyin işəmi xəstəliklərinin də stenokardiya, miokard infarktına aiddir. Stenokardiya o deməkdir ki, ürək ağrıları müşahidə olunur və daha çox hərəkət vaxtı ürək ağrıları müşahidə olunur. Və əgər bu simptomlara fikir verilmirsə, müalicə alınmırsa, zamanla damarın tam tutulması baş verir ki, miokard infarktı baş verir. Yəni, ateroskleroz damarların daxili qışasının zədələnməsi, xolesterin toplanması, aterosklerotik plan əmələ gəlməsi prosesidir və nəticədə gedib xalq arasında deyildiyi kimi damar tutulması çox ciddi proseslərə gətirib çıxarda bilir. Ateroskleroz qarşısı alınan və müalicə oluna bilən bir vəziyyət. Bu xəstəlik mərhələli olaraq inkişaf edir. Yüngül gedişli arteriosklerozdan adətən əlamətlər olmur. Bəzən orqan və toxumalara yetərli miqdarda qan getməyəcək səviyyəyə qədər arteriyalarda daralma və tutulma olmadıqca arteriosklerozis əlamətləri zədələnən arteriyalardan asılı olaraq dəyişə bilər. Şahnum Qasımova, Tapdıq Afədoğlu, STV Xəbər. Bizim ölkəmizdə çox yayılmasa da, amma Avropa ölkələrində xüsusilə yağışın çox düşdüyü ölkələrdə
rezin çəkmələr və yağış paltarları daha çox dəbdədir və demək olar ki, adım başı bunu yolda dayanıb satırlar. Bizdə isə çox az rast gəlinir. İndi məsələ nədir? Məsələ bundadır ki, mən sizə danışmaq istəyirəm rezin çəkmələr və yağış paltarlarının zərərlərindən. Yəni, biz belə deyək ki, rezin çəkmələrin daha çox qaloş növünü bölgələrimizdə daha çox istifadə olunur. Bir çoxumuz payızda rezin çəkmələr və yağış paltarları geyinirik, lakin bu cür geyim hər kəsə xoş gəlmir. Bəzi həkimlər hətta kauçuk məhsullarının uzun müddət istifadə edilərsə, dəri üçün zərərli ola biləcəyini də deyirlər. Mütəxəssislərin fikrincə, rezin ayaqqabı və paltar geyimi müxtəlif xəstəliklərə səbəb ola bilər. Rezin paltar niyə zərərlidir? Niyəsinə gəlincə isə həkimlər bildirirlər ki, problem termoregulyasiyanın pozulmasındadır. Bədəndə istilik balansının dəyişməsi səbəbindən təzyiq yüksələ bilər. Kauçuk havanın keçməsinə imkan vermir və bu səbəbdən də bəzi dəri xəstəlikləri və nevroloji inkişaf edə bilər. Əgər belə paltar geyinirsinizsə, soyuq dəymə ola bilərsiniz. Buna görə də yalnız lazım olduqda rezin ayaqqabı geyinmək daha yaxşıdır. Və stres faktorundan danışaq, əziz tamaşaçılarımız, təəssüflər olsun ki, stres faktoru günümüzdə ən aktual məsələlərdən biridir və biz məsələnin çıxış yolunu antidepresantlarda görürük. Təəssüflər olsun ki, bəzi apteklərdə antidepresantlar həkim təyinatı olmadan, yəni reseptsiz satılır və çox rahatlıqla əldə olunduğu üçün demək olar ki, 10 nəfərdən 9-u antidepresantlardan istifadə edilir. Amma antidepresantların təbii ki, yan təsirləri var, yan təsirləri nələrdir və həkim məsləhəti olmadan istifadə etdiyimiz antidepresantların yan təsirləri bizim gələcək həyatımıza necə təsir edə bilər, eşidək və bilək. Hər kəsin özünü kədərli və bədbəxt hiss etdiyi günlər ola bilər. Ancaq depressiya olan xəstələrdə bu kədər və depressiya hissi günlərlə, həftələrlə davam edir. Depressiya bəzi insanlar tərəfindən lazımınca qiymətləndirilsə də, cəmiyyətdə hər 10 nəfərdən biri həyatı boyu depressiya ilə yaşayır. Mütəxəssislər bildirir ki, 4-16 yaş arası uşaqlarda belə depressiya 4% nisbətində təsbit edilib. Təəssüf ki, son zamanlar depressiya halları baş verdikdə insanlar həkim göstərişi olmadan antidepressantlarda üst tuturlar. Nəzərə almaq lazımdır ki, bu dərmanların yan təsirləri də çoxdur. Ümumiyyətlə, antidepresantlar beyində serotonin kimi kimyəvi maddələrin səviyyəsini artıraraq işləyir. Qeyd olunan kimyəvi maddələr əhval-ruhiyyəni yaxşılaşdıran təsirə malikdir. Antidepresant dərmanlar beyində göndərilən ağrı siqnallarını da azaldır. Bu səbəbdən xroniki ağrıların müalicəsində antidepresantlardan da istifadə edilir. Antidepresantlar depressiyanın səbəbini aradan qaldırmaq üçün psixoterapiya ilə birlikdə istifadə edilməlidir. Son vaxtlar antidepresantlar əhali tərəfindən çox miqdarda istifadə olunur. Buna təbii ki, səbəblər çoxdur. Və təbii ki, bütün dərmanlarda olduğu kimi antidepresantların da yanaşı təsirləri var. Bu ola bilər ən çox geniş rast gəlinən ürək bulanma, qusma, mədə bağırsaq problemləri, yuxusuzluq ola bilər, cinsi istəksizlik, zəiflik və s. kimi yanaşı təsirləri də mövcuddur təbii ki, bütün dərmanlarda olduğu kimi. Unutmaq olmaz ki, dərmanı istifadə etməyə başlamazdan əvvəl içlik vəsiqəsi ilə tanış olmaq vacibdir. Bununla yanaşı qəbul etdiyimiz başqa dərmanlar varsa, bu barədə həkiminizi mütləq məlumatlandırmalısınız. Ümumiyyətcə, bütün dərmanlar, hətta vitaminlər belə həkim təyinatsız istifadə olunmamalıdır. Heç bir halda, heç bir dərman həkim təyinatı olmadan istifadə edilə bilməz. Həmçinin də belə ciddi dərmanlar, antidepresantlar kimi ciddi dərmanlar ələxsus istifadə olana bilməz həkim təyinatı olmadan. Təbii ki, bunun öz sxemləri var və yalnız nevroloq ya psixiatr tərəfindən yazıldığı halda, təyin olunduğu halda, o xüsusi sxemlə uzun müddətli təyin olunur. Belə bir yanlış fikir də var əhali arasındakı antidepresantlar asıllıq yaradır. Xeyr, antidepresantlar düzgün şəkildə həkim tərəfindən yazıldığında öyrəşmə yaratmaz, asıllıq yaratmaz. Ancaq o bu demək deyir ki, hamı özü, öz başına bunu qəbul edə bilər. Təbii ki, buna öz konkret tibbi göstərişlər var və bu göstərişləri sadəcə nevroloq ya psixiatr təyin edə bilər. Qeyd edək ki, antidepresantların əksər yan təsirləri bir həftə istifadə sonra yox olur. Yan təsirləri çox şiddətlidirsə, həkimə məlumat vermək lazımdır. Səbuhi Mustafayev, Fərid Yusif, STV Xəbər.
Və indi isə gün ərzində yumurta yeməyin zərərlərindən danışacağıq. Çox maraqlıdır, mən bunu oxuyanda biraz təəccübləndim. Çünki günlərlə, hətta həftələrlə artıq yumurta yeməyin çox faydalı olduğunu danışırdıq. Və xüsusilə Canan Karatayın izləyirəm mən və onun gün ərzində 2-3 yumurta yeməlisiniz. Təkidinin üzərindən belə bir məlumat oxuyacaq ki, mütəxəssislər bu dəfə yumurta ilə bağlı araşdırma aparıblar və gündə bir yumurta yeməyin orqanizmə ziyan olduğunu bildiriblər. Tədqiqatçılar yumurtaya yerinə bir ovuc fındıq istehlakının daha faydalı ola biləcəyini vurğulayıblar. Hər gün yumurta yemək ürək xəstəliyi riskini daşıyırmış. Alimlər belə qənaətə gəliblər ki, gündə bir yumurtanın təxminən bir ovuc qoz fındığı ilə əvəz edilməsi ürək damar xəstəliklərinin inkişaf və ya ölüm riskini 17% azalda bilər. Bəzi ekspertlər yumurtanın tərkibindəki xolesterinin ürəyə zərərli olduğunu bildiriblər, ancaq buna baxmayaraq qoz fındıqların xolesterolu aşağı saldığı bildirilir. Bu da onları yaxşı bir alternativ halına gətirir. Bu tapıntı bitki mənşəli qidaların heyvan mənşəli qidalarla əvəzinə yeyildikdə ürək damar xəstəlikləri, diabet və vaxtından əvvəl ölüm riskinə necə təsir göstərə biləcəyinə dair sübutların nəzərdən keçirilməsindən irəli gəlir. Alimlər eyni zamanda kalbasa və digər işləmiş ət əvəzinə qoz fındıq yeyilməsini məsləhət görürlər. Təbii ki, yəqin ki, burada digər yanaşı xəstəliklər məsələsi də var. Bir sıra xəstəliklərin daşıyıcıları, müəyyən bir orqanizmdə xəstəliyi olan insanlar yumurta yedikdə özlərini pis hiss edirlər və onları əks göstərişdir. Yəqin ki, bu o insanlardan gedir söhbət, belə düşünürəm. Gün ərzində neçə yumurta yeyirsiniz, fərqi yoxdur. Əsas odur ki, sağlamlığınızın qayğısına qala biləsiniz. Siz bilirsiniz sizə daha çox hansı qidalar yaxşı təsir göstərir. Özünüzə və yaxınlarınıza yaxşı baxın, qismət olsun. Saat 19-da yenidən görüşərik.